bakışlarınız kanlı şemşillerden, nakışlarınız günlere gerd oldu, baştaşlarınız namuslu gayretli naçap şehit, nifrete çevrildi bakışlarınız kanlı şemşillerden, nakışlarınız günlere gerd oldu, baştaşlarınız namuslu gayretli nakam şehitler. Süpüreylerden kalan oldunuz, unutma olar mı sizi şehitler, dünyanın heyrete salar oldunuz, azatlık yolunda yanar oldunuz, süpüreylerden kalan oldunuz, unutma olar mı sizi şehitler, unutma olar mı sizi şehitler. Bir alkışlar gelsin Azerbaycan ordusunun şerefine. Kalan oldunuz, unutma olar mı sizi şehitler, dünyanın heyrete salar oldunuz, azatlık yolunda yanar oldunuz, kötü müreylerde kalan oldunuz, unutma olar mı sizi şehitler, unutma olar mı sizi şehitler. Allah rahmet eylesin bütün şehitlerimize, ruhları şad olsun. Biz ne kadar bu vatanın havasını duruksa, suyun içiriksa, torpağın üstüne geziriksa, bizim onlara bir ömür borcumuz var, bir ömür. Allah hamısına rahmet eylesin. Vah keçdikcə unuturuq. Mən bir gənc idi.
Bu Mehmet Araz'ın şiirini deyəndə elə bilirdin ki, doğrudan Sadə elə Mehmet Araz olacaq. O bu kovu, o zinciri qollarından qırıb haradasa azadlıq uğrunda mübarizə aparacaq. Bəs belə, məhz belə məhəbbət idi ki, vətənə olan bu sevgi idi ki, Elnuri apardı, çıxartdı vətənimizin müdafiəsinə. Darda qalan vətənimizə kömək oldu, dadına çatdı və qanı bahasına dadına çatdı. Və vətənin müdafiəsində qan da labüddür. Qan olmayan yerdə azadlıq olmur. Qan tökülməyən yerdə şəhid adına çiçək bitmir. Yəni o şəhid qanıdır orada, o şəhid adına yazılan çiçək bitirən. Şəhid qanıdır onu məhz səmalara ucaldan, Allahın dərgahına çatdıran, məhz belə qillərdən biri də bizim Elnurumuz oldu. Bugün biz onunla fəxr edirik. Bütün kəndimiz, elimiz, obamız, bax burada yılan əksəriyyət hamısı şəhid ailələridir. Yəni hamımızın başı sağ olsun deyirəm və fəxr edirəm ki, elə sizin də Elnur kimi bəlkə ondan da qəhrəman evlatlarınız oldu ki, qəhrəmanlıq göstərdi. Və onlar olmasaydı, bizim bugünkü vətənimiz olmazdı. Onlar canlarından keçməsiydi, bugün biz yaşamazdıq. Düşmən yenə yaman quduzlaşıb. Daha bəsdir, belə olmaz, səbir daşıb. Keç hücuma igid əskər, baxma geri. Hər zərbənlə titrət göyü, titrət yeri. Baxma daha yalan axan göz yaşına. Qoyma bir də baş qaldıra, vur başına. Hörmətli tədbir iştirakçıları, əziz şəhid anaları, bugün biz yerimizin, obamızın igid oğlu, nər balası, ər balası Elnurun işığına yığışmışıq. Elnurun atasına, anasına başsağlığı verirəm. Bütün cari cəmaatına başınız sağ olsun deyirəm. Şəhidlərimizin ruhu şaddır. Elnurun da həmçinin bugün Qarabağ azaddır. Bugün Azərbaycanın bütövlüyü tam mənada həm xəritədə, həm torpaqlarda, həm düşmən tapdağı altından azad olunaraq öz bütövlüyünə qovuşdu və üç rəngli bayrağımız, bizim balalarımızın toy libası olan üç rəngli bayraq artıq azad vətənin azad köşələrində ən uca qalalarda dalğalanır. İnanaq ki, bir daha yüksələn bayraq heç zaman enməyəcək. Bu bizim ən böyük ümid arzumuzdur, bir vətəndaş arzumuzdur. Allah məqamların uca eləsin, məramların yüksək eləsin. Bütün analara, atalara səbir diləyirəm. Özüm də içlərində olmaq şərti ilə başın sağ olsun vətən deyirəm. Hər il bir-birimizə dayaq olaq, dəstək olaq. Onun bir təsəllisi olar ki, biz onun yanında bir kəlmə belə ani bir görüşüb getmək də onun üçün bir təsəllidir ki, yəni biz onun yanındayıq. Yəni bu çox ağır dərddir biz analar üçün. Biz anaların 3 ildir həqiqətən də, yəni biz üzümüz gülsə də içimiz qan ağlayır. Biz bir-birimizə təsəlli veririk. Yalnız biz bir-birimizin yanımızda olmaqla bir-birimizə bu təsəllidir ki, fəxr edirik. Həqiqətən fəxr eləməlidir, amma biz analar üçün bu çox ağırdır. Biz o sözü demək bizə həqiqətən də çox ağırdır. Biz deyəndə yəni bəzən bizi qınaya da bilərlər ki, biz fəxr edirik, amma ağırdır, evlad dərdi çox ağırdır biz analar üçün. Həqiqətən fəxirdir millətimiz üçün ki, bizim balalarımızın qanı yerdə qalmadı. Bizim Qarabağımız, həqiqətən də bunlar şəhid olub gələndən sonra biz deyirdik ki, Qarabağda ermənilər var. Yəni, amma bugün Qarabağda erməni yoxdur. Şəxsən mən həqiqətən bu cür rahat oluram ki, həqiqətən balalarımızın qanı yerdə qalmadı. Dəyər ki, vətəni qorumağa dəyər. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, veteranlarımıza həmçinin, onların haqqı bizim üzərimizdə çox böyükdür. Onlar öz canları, qanları bahasına torpaqlarımızı bütöv elədilər. Allah şəhid analarına səbir versin. Hər birimiz o şəhid analarının çəkdiyi o əzabın qarşısında onlara minnətdarıq. Hər bir vətəndaşın borcudur ki, şəhid anası gələn yerdə ona baş əysin. Çünki o analar böyük analardır. O analar həqiqətən də dəyərlidirlər ona görə ki, onlar evlad itirib. Hər bir gün onun əzabı ilə bu analar yaşayır. Mən hər birinizə təşəkkür edirəm ona görə ki, bir-birimizin yanındayıq. Bir-birimizə dəstəyik. Hər zamanda belə olub.
bir-birimizin yanında olaq. Biz onda qürurlu oluruq. Kənd cəmiyyətinə də mən öz təşəkkürümü bildirirəm ona görə ki, hər zaman bizim yanımdasınız, bizə dəstək olursunuz. Çox sağ olun. Mən qazilərimizə, şəhid analarımıza öz minnətdarlığımı bildirirəm. Onları öpürəm hər zaman bağrıma basınaq. Çünki onlar elə bir igid qəhrəmanların evladlarıdır ki, həqiqətən də onlara baş əyməyə, onların qarşısında biz acizik. Mən öpürəm hamımızı. Allah anıya səbir versin, dözüm versin, hamımıza dözüm versin. Bala itkisi, evlad itkisi elədir ki, ham əgər bunu yaşayanlar bilir ki, həqiqətən də evlad itkisi çox ağırdır. Mən deyirəm hər zaman, biz yaşamışıq, bizə dəstək olsun, amma yaşamayanlar da yaşamasın. Bu acını heç bir ana, heç bir Azərbaycan xalqına belə istəmədiyim mədən, mən onu arzulamıram ki, evladı ilə o bir gün sınağa çəkilsin. Onu istəmirəm. Mən hamıza çox sağ ol deyirəm. Yenə ananın yanında durub ona dəstək. Allah can sağlığı versin şəhid analarına ki, hər zaman bir-birimizin yanında. Bir zamanda hekimin keçdiyinə baxmayaraq, Elnurun şəhid olduğuna baxmayaraq, həmişə bax bura, bu məzarlıq necə onu sevənlər, onu çox istəyənlər, onu necə əziz tutan, xatirəsini əziz tutan insanlara çox sağ ol deyirəm. Bura gəlir, toxunlaşır, mənim yanımda dəstək olan bütün analara öz təşəkkürümü bildirirəm ki, onlar da mənim dərd yoldaşım. Həm böyük bacım, həm də ana əvəzi olan analar var, məndən yaşı böyük olan analar var. Onlara da çox sağ ol deyirəm və dəstək verirəm. Mən də həmişə onların yanında oluranda özümü bir azlıq da olsa səbirli hiss edirəm. Allah hamımızdan razı olsun, hamımıza can sağlığı versin, səbir versin ki, biz bu həmişə bu şəhidimizin, həmişə bütün şəhidlərimizin adını çəkək, çəkə bilək və onları yaşada bilək. Allah hamımızdan razı olsun. Allah səbir versin. Hamı da İmam İhsan olan Elnurun adına İhsan şükrəsinə dəvət edirəm. Hamı da buradan ora geçsin. Nə bilim, Allah hamımıza sağlıq versin. Qalan evlatlarımıza xoş günlər arzulayıram. Bir də xalqımıza pis gün göstərməsin. Heç vaxtı Azərbaycanımız ağlamasın. Heç bir ananı ağlayan görmək istəmirəm. Mən istərdim bütün analar gülsün ki, bir azlıq da o sevicdən bizə də çatsın. Allah hamımıza razı olsun. Can sağlığı versin. Hamımıza səbir versin. Allah səbir versin hamımıza. Və hamımıza bir ziyalı kimi kəndimizin adından hər birimizə başsağlığı verirəm. Hər birimizin qarşısını dava şəhərəm. Allah sizə dözüm versin. Yəni siz... Alnınız açıqdır Allah'a şükür ki, siz vətən qorun, özünüz qorumusunuz, təkcə evladınız yox. O evladı yetirən ana qoruyub vətənimizi. Bax, bu tədbirləri keçirməkdə, bu unutkan olmamaqda elə bizim məqsədimiz odur ki, qoy gənclərimiz də görsün, uşaqlar da görsün, məktəblər də görsün ki, bax, siz kimsiniz? Və sizi həmişə biz hörmətlə anırıq, nə qədər ki, yaşlılar var, onsuz da sizlə bir yerdədir. Gənclər də bizdən nümunə götürüb həmişə bax bu şəhidlərimizi xatırlayacaq. Allah onlara rəhmət eləsin, ruhu şad olsun. Allah sizə dözüm versin. Bir Müəllimlər adından bütün şəhid ailələrinə başsağlığı verirəm. Xüsusən də vəfadar əmiyə sizə, Rama xana sizə başsağlığı verirəm. Allah bütün cəmi şəhidlərimizə rəhmət eləsin. Onları Allah tərifləyib biz kimiyik. Əlbəttə ki, torpaq əgər uğrunda ölən varsa vətəndir. Torpağın vətən olması üçün onu, o torpağa qan da qarışmalıdır. Bizim də kəndin payına Elnur qardaşımız, Ziyadxan qardaşımız, Əbül Həsən qardaşımız düşüb. Rayonumuzun payına da qardaşlarımız düşüb. Adəm qardaşımız, Cəmil qardaşımız və s. kimi şəhidlərimiz var ki, onlarla hamımız hər an qürur duymuşuq. Həmişə onlarla fəxr eləmişik, bir vətəndaş olaraq fəxr eləmişik. Nəinki rayon sakini, bir müəllim olaraq da fəxr eləmişik ki,
Elnur kimi qəhrəmanların yetişməsində bizim də kiçicik bir rolumuz olur. Mən hərbi müəllim olaraq Elnurun müəllimi olmuşam. Şəxsən onun mənlə daha çox xatirələri var hərb sahəsində. O əvvəldən də hərbiyə çox böyük marağı var idi. Döyüşməyə, vurmağa, yıxmağa, qisas almağa, torpaqlar uğrunda canından bilə keçməyə sağ ikən belə hazır olan igidlərimizdən idi. Mən şəxsən belə olanlarla fəxr edirəm. Kəndimiz olaraq fəxr eləməliyik. Həmişə hüzünlə anırdıq şəhidlərimizi, daha kədərlə anırdıq şəhidlərimizi. Amma bu gün elə bir gündür ki, qürurla anırıq. Bu günlərim qürurla anırıq şəhidlərimizi. Ona görə ki, artıq sözün həqiqi mənasında ərazimiz, suverenliyimiz bütövdür. Vətənimiz Azərbaycan bütövdür. Artıq işğal altında torpağımız yoxdur. Şükür Allaha bu günlərin bayrağımız Xankəndində, Ağdərədə, bizim ən yaralı yerimiz olan Xocalda dalğalanır, Əsgəranda dalğalanır ki, artıq orada erməni millətinə əsər əlamət yoxdur. Şükür Allaha ki, bu gün vətənimizin bütövlüyü təmin olunub. Yəni, Azərbaycan torpağı da elə bir torpaqdır ki, bir ölüb min doğularıq. Neçə-neçə insanlar yetişəcək, Elnurlar yetişəcək. Bir daha çox sağ olun söz vericiyə görə. Allah hamısına rəhmət eləsin. Allah Rahman ana, hörmətli şəhid ailələri, rayon ictimaiyyəti. Bugün Elnur qardaşımızın 3-cü il dönümünə yığışmışıq hər birimiz. Bu tarix bu ailənin və rayonumuzun yaddaşında təbii ki, kədərli bir tarix kimi yaddarda qalacaq. Və Elnur qardaşımız həqiqətən də gələcəyin vətənə xidmət edən böyük bir insanı, bəlkə də hansı nailiyyətlər, hansı böyük bir zirvələr fəth edə bilərdi. Hər zamanda şəhid ailələri danışanda övladlarının çox böyük potensialı, çox böyük düşüncə tərzi və vətənpərvər ruhu ilə böyüklər görəcəyini hər zaman deyirlər, qeyd edirlər. Ancaq hər birimiz bilirik ki, Elnur qardaşımız və digər şəhidlərimiz ən böyük, ən uca zirvəni, bu şəhidlik zirvəsini əldə ediblər və təbii ki də buna nail olublar. Onlar ailəsindən, valideynlərindən, müəllimlərindən aldıqları o vətənpərvərlik ruhu, qəhrəmanlıq ruhu hesabına təbii ki, bunlar bu zirvəni qət ediblər. Çünki hər bir şəxs vətən üçün, torpaq üçün canını verməyə hazır olmur. Amma bizim şəhidlərimiz və bütün ordumuzda vətən müharibəsində də gördü ki, hər kəs öz canını, həyatını torpaq üçün qurban verməyə hazır idi. Ancaq bu yalnız şəhidlərimizə qismət oldu, yalnız 3000 nəfərə qismət oldu ki, həqiqətən də bunlar bu hərəkəti ilə, bu addımı ilə, bu qəhrəmanlığı ilə yalnız torpaqlarımızı geri qaytarmadılar. Eyni zamanda xalqımıza, millətimizə baş ucalığı verdilər. Öz ailəsinə baş ucalığı verdilər və 90-cı illərin şəhidlərinin qisasını aldılar. Onların heç birini qanlı yerdə qoymadılar. Müzəffər Ali Başkomandanın rəhbərliyi ilə torpaqlarımız geri alındı. Və bununla da bu zəfər tarixinin başlanğıcı qoyuldu ki, bu zəfər tarixinin nöqtəsi də bu son antiterror əməliyyatlarında oldu və cənab prezident Müzəffər Ali Başkomandan Xankəndidə bayrağı uzatmaqla artıq bu zəfər tarixinin bir nöqtəsi qoyuldu ki, bu da bütün dünyaya bir mesaj oldu, bütün düşmənlərə bir mesaj oldu və bütün bu nailiyyətlərə, bütün bu tarixi anlara görə biz şəhidlərimizə borcluyuq, qazilərimizə, müharibə iştirakçılarımıza borcluyuq və təbii ki, şəhid ailələrinə borcluyuq. Sizlərin qarşısında baş əyirik, Allahdan sizə güc, qüvvət, səbir diləyirik. Allah Elnur qardaşımıza rəhmət eləsin. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Artıq 3-cü ildir ki, Elnur balamız şəhid yoldaşlarımla bərabər Allah müqamilə ən yüksək qatdadırlar, cənnət qatındadırlar.
Həqiqətən onların sayəsində bugün bizdə Azərbaycan xalqı əmin-amanlıq içində yaşayırlar. Onların qanı bahasına, canı bahasına. Onlar hər şeydən üstün vətəni seçdilər. Onların hər şeydən üstün şəhidliyi seçdilər. Onlar şəhid kimi ana vətənə doğulmuşdular və şəhid kimi də öldülər. Və nə qədər Azərbaycan xalqı var, nə qədər Azərbaycan milləti var, şəhidlərimiz həmişə yaşayacaqlar. Nə qədər ki, o torpaqlara, torpaqlar üstündə Azərbaycan xalqı gəzir, hər vaxtı şəhidlərimizi yad eləyəcəklər. Məhz onların sayəsində həqiqətən Azərbaycan, tövbə Azərbaycan öz torpaqlarını işğaldan azad etdi. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Onları dünyaya gətirən anaların qarşısında baş əyirik, onların ailəsi qarşısında baş əyirik. Və Allahdan ən böyük arzumuz budur ki, bir daha xalqımıza, millətimizə müharibə qismət eləməsin. Bir daha xalqımızın gözü yaşlı qoymasın. Allah həmişə bu müstəqilliyimizi əbədi eləsin, daimi eləsin və həmişə xalqımızın birliyini daimi eləsin və Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Biz yenə də şəhidlərimizə Allahdan rəhmət, qazilərimizə can sağlığı diləyirik, ordumuza qüvvət, dövlətimizə, dövlət rəhbərimizə can sağlığı diləyirik ki, yəni onların sayəsində, sizin dünyaya gətirdiyiniz evlatlar sayəsində Azərbaycan xalqı bugün alnı açıq üzrə bütün dünyada gəzirlər, yaşayırlar, dolanırlar. Allah rəhmət eləsin. Amin. Hər birinin qarşısında baş əyir. Söz olan varsa buyursun. Gidən həyətə, nəsilat. İlhami ya Rabbil aləmin, Allahım məqfir lilmumin vəl-mu'minat vəl-müslümə vəl-müslümadə, əhiyyəy minhim vəl-ənvat. Cəmi şəhidlərimizin ruhu şad. Əl-Fatihə mən səlavat. Bismillah. Əmi əliyyət vələnmələr. Yarım, tam doğru. Şükür salamatı, Allah cəmanı. Gün koyanda mən çəkmə olmalı.